Hər birinizə salam dostlar, sizi Song Festivalının YouTube kanalında xoş gördük. Bugün biz sizlərlə 3 dənə mahnıya reaksiya çəkəcəyik, amma ayrı-ayrı paylaşacaq. Biri Polşadır, Norveçdir. Bu talih mənfidən. Deməli, birinci biz Polşaya çəkirik. Niyə? Çünki Polşa deyirlər ki, favoritdir. Biz amma heç birimiz qulaq asmamışıq. Birinci Polşanın hansısa reaksiya çəkirik. River Orkman. Ay, Yevgeni Grinkova bu verdi mənə. Başlanır. Bu da yəni əslində. Yevgeni Grinkova. Yox, səhnəm qor. Gonna take my body down right down, down to the river. Ses çox güclüdür. Güzel puan yerine baktık ya. Ay be. Aferin içindeydi ki sen. Ey bilsin məsul olan mahnılardan artık bir tane olay oynaq mahnı getirsinler bu abraviziyaya da. Bilgi yapıp ne kadar olay olmuştur. Sözler tekrarlanır ya. Ne Diğer bir şey çok geçerli. Ama sana diyeyim ki bu mahnı 2019'da falan katıl sayıca hiç kim olarak geçeceğini değildi bence. Ne de beğenmedim size. Sesi güçlü değil. TikTok'a düşse bunun bakışta artar. Yoksa mahnısı olsaydı, arka mahnısı. Oğlan sesi geçen ama ki mahniye harcalı. Biz çok geçiyoruz. Bilirsen de bunların milli seçimlerinde özel manikar gördüm. Sol geldi bezlerinden çok. Aha. Yani bu yeni mahnıları nəzərə alsaq top 3, top 5 olacaq. Hələ ki seçilən mahnılara görə. Gəl onun üzərindən bal verək. 5-10-5. Mən 7 verim. Niyə? Çünki əslində oğlan səsi yaxşıdır. Görüntü vizuallıq da yəni okeydir. Səsini çox bəyəndim oğlan, ona görə məncə 7 vermək olar. Amma ki, yəni bu iki mahnıları nəzərə alsaq, hələ ki çıxan mahnı 18 mahnıdan top 5 ola bilərim bəcə. Top 5 olacaq ya hətta. Yəni çünki öbür mahnı çox bərbaddır. 2-3 dənə mahnı bəyəndiyim mahnı var. Bilmirəm. Aa, indi bundan sonra 3 mahnı da var. Ola bilərsən, onu da deyərik. Gərək top 5 olacaq yoxsa top 5.